İyulun 30-unda Azərbaycan Respublikasının baş naziri Əli Əsədovla Türkiyə Respublikasının vitse-prezidenti Fuad Oktay arasında telefon danışığı olub. Nazirlər Kabinetindən verilən məlumata görə, telefon danışığı əsnasında Türkiyədə davam edən meşə yanğınları ilə əlaqədar bildirilib ki, Azərbaycan hər zaman olduğu kimi bu çətin məqamda da qardaş ölkənin yanındadır. Meşə yanğınları ilə mübarizədə Azərbaycanın Türkiyəyə hər cür yardım göstərməyə və bunun üçün bütün lazımi qüvvələri səfərbər etməyə hazır olduğu vurgulanıb. Qeyd olunub ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq tapşırığı və göstərişinə əsasən Fövqəladə Hallar Nazirliyinin 500 nəfərdən ibarət şəxsi heyəti, helikopterlər, həmçinin digər lazımi avadanlıqlar və ləvazimatlar ən qısa zamanda qardaş Türkiyəyə göndəriləcək.